geografiyaya, ortaq tarixə və mədəniyyətə, milli adət-ənənələrə malik olan Özbək və Azərbaycan xalqlarının dostluğu və qardaşlığı uzaq tarixə gedib çıxır. İki xalq da türk nəslindən olub, indiyə qədər oxşar tərəflərini heç itirməyiblər. Azərbaycanla Özbəkistan arasındakı əlaqələr 5-10 ilə təsadüf etmir. Daşkent və Bakı arasındakı münasibətlər qədim tarixlərə gedib çatır. Səlcüklər, Xarizmşahlar, Teymurilər dövründən, yəni Türkistan dövründən bugünə qədər formalaşan bu əlaqələr əsrdən əsrə yeni məzmun aldı. Özbəklər hər zaman Azərbaycan ədəbiyyatı və mədəniyyətindən bəhrələnmişlər və onlara çox böyük maraq göstərmişlər. Nizami Gəncəvi, Füzuli və Nəsimi böyük kitləyə təbliğ olunmuşdur. Hələ orta əsrlərdən böyük şair və mütəfəkkir Nizami Gəncəvinin əsərləri Özbək dilinə çevrilmiş və bütün kitləyə gəlib çatmışdır. Şərqin bir çox şairləri və mütəfəkkirləri bu söz üstadını özünə müəllim bilmiş, onun əsərlərindən bəhrələnmişlər. Onların arasında ən böyük şairlərdən biri Özbək alimlərindən, Özbək mütəfəkkirlərindən biri Əlişir Nəvai də vardı. Əlişir Nəvai Nizaminin əsərlərindən bəhrələnib, özünün birinci Türki Həmzə əsərini yazdı. Nəvayin əsərindəki əsas ideyalar, sədaqət, vətənpərvərlik, məxəbbət kimi mövzular Nizamidən bəhrələnmiş mövzulardır. Bu, böyük ədəbi əlaqələrin davamı olaraq Məqsud Şehzadəni də göstərmək olar. Məqsud Şehzadə milliyyətcə Azərbaycan türkü olan Özbək oğlanı idi. Yeni Özbək ədəbiyyatının əsasını qoyan Məqsud Şehzadə özünün Uluğbək, Xarizmşah əsərləri ilə çox məşğur olmuşdu. Məqsud Şehzadə haqqında Daşkənddəki Xeydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzi təşəbbüsü ilə İki Xalqın Qüruru adlı film çəkilmişdir. Azərbaycan və Özbəkistan prezidentləri İlham Əliyev və Şəfqət Mirziyayev tərəfindən bu tarixi əlaqələr daha da möhkəmləndirilir. Özbəkistan prezidenti Şəfqət Mirziyayev 2016-cı ildə prezident seçiləndən sonra ilk səfərini Azərbaycana etdi. Bu isə dostluq əlaqələrinin nə qədər səmimi olduğunun nişanəsidir. Bu dostluq nümunəsi prezidentlər arasındakı səmimi münasibətdə də öz əksini tapır. Dost Azərbaycan xalqına çəksiz hörmət və ehtiramımızı izhar edəmiz. Özbəkistana xoş gəlibsiniz. Yaşasın Özbəkistan, Azərbaycan birliyi, qardaşlığı. Hətta prezidentlərimiz ünsiyyətdə olduğu bir vaxtda onlara tərcüməci lazım olmadığını da qeyd edirlər. İqamız bir tildə gəpirik. Mən adnom yüzüge gəvarili, perivoçigam yoxdur kurdularik bu. Lekin sizlər perivoçik bollarik. Biləsizlər mənim o üçün, qanca mədəniyyətimiz, tariximiz, ildizimiz birligini sizlər tarannum kurdularik. Qardaşım, Şəfqət Miramonov üçün bütün dediklərini mən anladım, tərcüməçiyə gəlir. Kerek var. Azərbaycan və Özbəkistan arasında diplomatik münasibətlər 1995-ci ildə qurulub. 1996-cı ilin ortalarında Azərbaycan-Özbəkistanda, 1998-ci ildə isə Özbəkistan-Azərbaycanda öz səfirliyini açmışdır. Azərbaycanın Mərkəzi Asiyada açılan ilk səfirliyi bu məhz Özbəkistanda olmuşdur. Özbəkistan keçmiş Qarabağ münaqişəsində hər zaman Azərbaycanın yanında olub və onu dəstəkləyib. Belə ki, Özbəkistan 2008-ci il BMT Assambleyasında Azərbaycan lehinə səs verən yeganə Mərkəzi Asiya ölkəsi olub. 44 günlük vətən müharibəsi zamanı da Özbəkistan Azərbaycanı dəstəklədi. Özbəkistan Respublikası işğaldan azad olunan torpaqlarda Füzuli rayonunda ölkənin tikinti quruculuq işlərini apardığı bir zamanda məktəb tikmək istəyini bayan etdi. Xoş qarşılanan bu təklif isə qısa zamanda reallığa çevrildi. Bununla yanaşı, ailəsi ilə birlikdə Qarabağa səfər etməsi, 2023-cü il avqustun 23-də bir zamanlar Füzulinin işğal olunma günü kimi kədərlə, hüzünlə qeyd edildiyi həmin tarixdə
Füzulidə Mirzə Uluğbey adına bir nömrəli tam orta məktəbin açılışını Ali Baş Komandanla birlikdə həyata keçirməsi ölkələrimiz arasındakı bu qardaşlıq münasibətindən xəbər verir. 3 hektar ərazidə inşa edilən məktəb binası 2 mərtəbə və zirzəmidən ibarətdir. Məktəbdə 40 sınıf otağı, 6 laboratoriya, 2 informatika otağı, 5 funksional tədris otağı, idman və akt zalları, yeməkxana və kitabxana yaradılıb. Məktəbin ərazisində futbol meydançası, istirahat və keçiriləcək tədbirlər üçün yerlər, qaçış zolaqları, nəzarət buraxılış məntəqəsi, qazanxana, su çənləri, transformator yarım stansiyası inşa edilib. Tikinti işləri yüksək keyfiyyətlə həyata keçirilib. İqtisadi əlaqələr iki tərəfli əməkdaşlığın əsas sahələrindən biridir. Hazırda Özbekistan Azərbaycana nəqliyyat vasitələri, əlvan metallar, kənd təsərrüfatları məhsullarını ixrac edir. Bununla birgə Azərbaycan da Özbekistana dərmanlar, mexaniki və texniki məhsulları ixrac edir və bu, Azərbaycan və Özbekistan arasındakı iqtisadi əlaqələrin nə qədər inkişaf etdiyindən dəlalət verir. Azərbaycan və Özbekistan arasındakı mədəni əlaqələr də yüksək səviyyədədir. Azərbaycan Prezidenti İlham Əliyev də bu haqqında xüsusilə qeyd edir. Dünən Daşkənddə, bugün Xivədə, Ürgəncdə, Xorezm vilayətində olmağımdan çox məmnunam. Və bir də dünən və bugün gördüm ki, xalqlarımız nə qədər bir-birinə yaxındır. Mədəniyyətimiz, incəsənətimiz, ümumiyyətcə xalqlarımızın kökləri birdir. Və bugün Azərbaycan dilində ifa olunan mahnılar, nəğmələr elə bil ki, Azərbaycan müğənniləri tərəfindən ifa olunur. 2010-cu ildə Daşkənddəki Azərbaycan səfirliyi nəzdində Xeydər Əliyev adına mədəniyyət mərkəzi açıldı. Bu mərkəz Özbekistan və Azərbaycan əlaqələrini, mədəni əlaqələrin inkişafına böyük hissəsini qatmışdır. Bilirsiniz, iki millət arasında körpü olaraq dil xidməti edir. Bir körpü olan dil öyrətməklə bütün əlaqələrə öz töhfəsini verən layihələrdən biri Özbekistan Gənclər İşləri Agentliyinin İbrat Fərzəndləri layihəsidir. 2022-ci ildə yaradılan novator sayılan İbrat Fərzəndləri layihəsi xarici dilləri pulsuz, sadə, yaradıcı şəkildə öyrətmək məqsədi daşıyır. Layihədə qısa müddət ərzində müxtəlif dillərdə biliklərə yiyələnmək istəyənlər üçün əlverişli şərait yaradılmış və xüsusi proqram əsasında tədris olunur. 2023-cü ilin noyabr ayından başlayaraq özbəklərə Azərbaycan dili və mədəniyyəti haqqında onlayn dərslər verilməyə başladı. Salam əziz izləyicilər. Mən Şahistə Kamranlı, bugün Azərbaycandan sizə salam getirdim. Bununla birgə Özbekistandakı Heydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzinin təşəbbüsü ilə Özbekistan Gənclərlə İşlər Agentliyi arasında Azərbaycan dilinin Özbekistanda kütləvi tədrisi sahəsində memorandum imzalanıb. İbrat Fərzəndləri layihəsinin rəhbəri Rüstəm Qoriyevin rəhbərlik etdiyi nümayəndə həyəti Özbekistandakı Xeydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzini ziyarət edib. Əziz Azərbaycanlı qardaşlarımız, bugün sizlərə Özbekistan və Azərbaycan əlaqələri haqqında qısaca məlumat təqdim etdik. Bundan sonraki dərslərimizdə özbək dili və mədəniyyəti haqqında sizlərə məlumat verməyə davam edəcəyik. Bizi izləməyə davam edin. Görüşənə dək.